Dünəndən sosial şəbəkələrdə Bakıda özlərini polis əməkdaşı kimi təqdim edən bir qrup şəxsin mənzillərə gəlməsi barədə məlumatlar yayılır. Sosial şəbəkələrdəki qruplarda yayılan məlumatlarda polis nişanları olan sənədlər və blanklar daşıyan şəxslərin siyahı alma ərəfəsində hər kəsin şəxsiyyət vəsiqəsinin etibarlı olub-olmamasını yoxlaması üçün qapıları döydüyü bildirilib. Qeyd edilib ki, polis adı ilə qapını döyən şəxslər əslində oğurluq məqsədi ilə evlərə daxil olurlar. Onların əlində notbuk, biometrik cihaz və bütün adların siyahısı var. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, görüntüsü əks olunan şəxslər xarici ölkələrdən birinə aiddir. Ölkəmizlə əlaqəsi yoxdur. Daxili İşlər Nazirliyi tərəfindən bu məzmunda hər hansı məlumat verilməyib, paylaşılmayıb. Ölkəmizdə belə hal olması ilə bağlı polisə vətəndaşlar tərəfindən hər hansı müraciət daxil olmayıb.